Salam kanal üçün efirində xəbərlərə baxırsınız. Bugün Bakı Apellyasiya Məhkəməsində polisə müqavimətdə təqsirli bilinərək məhkəmənin qərarı ilə 30 sutka həbs cəzası almış keçmiş siyasi məhbus Bayram Məmmədovun apellyasiya şikayətinə baxılıb. Məhkəmə şikayəti təmin etməyib. Bayram! Ay, Bayram! Ay, kişi! Qardan gəlmişsin? Mən bəy, dostuyam. Ay, Bayram, vəziyyət nətərdir? Pis? Keç, Keçsən ki, bura. Bugün Bakı Apellyasiya Məhkəməsində bir neçə gün bundan öncə həbs olunaraq məhkəmənin qərarı ilə 30 sutka həbs cəzası almış keçmiş siyasi məhbus Bayram Məmmədovun apellyasiya şikayətinə baxılıb. Hakim Namiq Məmmədovun sədrliyi ilə keçirilən məhkəmədə Bayram Məmmədov yanındakı şəxsləri göstərərək onlar tərəfindən işgəncəyə məruz qaldığını bildirib. Bayramın üzündəki zərbə izləri də buna sübut göstərilib. Məhkəmə Bayram Məmmədov haqqında çıxarılmış 30 sutkalıq həbs qərarını qüvvədə saxlayıb. Gəncə ümumilikdə durğun idi, yəni danışmağı çox yəni zəif danışırdı. Amma buna baxmayaraq kifayət qədər yumor hissini qoruyub saxlaya bilirdi. Başına gələnləri danışdı, işgəncə olunması haqqında məlumat verdi. Necə işgəncə verilməsi ilə bağlı suallar oldu. Danışmağa bu haqda məlumat verməyə çalışdı. Biz bu tərəfdə otursaq da onun sağ tərəfində, qulağında və yanar layihəsində qançır olduğunu bildirdi vəkil. Hakimə də göstərdi, yəni açıq aydın görüldü. Bayramın yanında oturan iki şəxsin onu döydüyünü bildirdi Bayram və dedi ki, bu mənə döyənlər bu şəxsləridir. Üzr istəyirəm, adlarını da dedi mi Bayram? Adlarını xeyr, onu bilə bilmədik, ancaq kim olduqlarını da dəqiq deyə bilmərəm, ancaq Bayram dedi ki, bu isim şəxslər məni döyüb. Daha sonra Bayram yəni bu məlumatları verdikdən sonra işte, hakim çıxdı və qərarı elan elədi, təbii ki, bu qədər. Qərar nədir? Qərar heç qüvvədə, həmin eyni qərar qüvvədə qaldı, heç bir tür yeni dəyişiklik olmadı. Buna baxmayaraq ki, hakim yəni, faktik olaraq onun döyülməsini gördü və hətta Bayram bir ifadə işlətdi ki, mən döyənlər bu dəfə professional olmayıblar, üzdən vurublar. Adətən dedi ki, mən döyülməyə öyrəşmişəm, işgəncə öyrəşmiş insanam. Ancaq mənim döyənlər o qədər də professional deyillər, ona görə üz nahiyəmə zərbələr indirmişlər. Ona görə açıq, aydın, yəni fakt buraxmışlar üzərindən sonra. İnzibat xətalar məcələsinin 535.1-ci maddəsinin təqsirli birini bir ay inzibat həbs cəzasına təyin olmasına bağlı belə şikayətimizə bugün baxıldı. Belə şikayətimiz təmin olunmadı. Sabunçu rayon məhkəməsinin 30 mart 2019-cu tarixli qərarı dəyişdirilmədən qüvvədə saxlanıldı. Bundan başqa Bayram Məmmədovun sağ gicgah nahiyəsində, qulağında və burnunda çox ciddi xəsarətlər vardı və Bayram Məmmədov bildirdi ki, həbsdə izibati qaydada həbs olunan şəxslərin saxlanılma yerində həmin xəsarəti işgəncə nəticəsində alıb və hakim də bundan bağlı qərar qəbul etdi və prokurorluğa göndərəcək araşdırılması üçün. Eyni zamanda dünən Bayram Məmmədovla görüşməyə icazə vermədilər. Çalışacağım ki, sabah onun özündən görüşüm, səhətindən yaxından maraqlanım. Bugün Prezident Administrasiyası önündə bağlanmış bir neçə bankın əmanətçiləri etiraz aksiyası keçiriblər. Aksiyada jurnalistlərə də təzyiqlər olub. Bağlanmış bir neçə bankın əmanətçiləri bugün Prezident Administrasiyasının önündə aksiya keçiriblər. Aksiya iştirakçıları onların bankda qalan əmanətlərinin geri qaytarılmasını tələb ediblər. Bütün instansiyalara müraciət edən etirazçılar ölkə başçısından məsələnin həll olunması üçün kömək istəyiblər. Aksiya zamanı ərazidə olan polis əməkdaşları jurnalistlərin işinə də mane olmağa çalışıblar. Nəticədə saxlanılan jurnalist Sevinç Sadıqova xəsarət alıb. Bir qrup insanlar, 50-yə yaxın insan toplaşmışdı, 50-dən çox olardı. Banklarla bağlı problemləri var. Bank Standart və Royal Bank və digər banklar var idi. Hansı ki, o banklar bağlanıb və insanların əmanətləri qanunsuz olaraq qaytarılmır. Və bu dəfə çox təəssüf edirəm ki, arxadan yaxınlaşdılar. Arxadan təbii ki, mən çəkiliş edən zaman insanlara baxıram da. Yəni, mən çəkiliş edən zaman arxaya baxmıram ki, insanlara baxıram ki, çəkiliş edirəm. Təsəvvür edin ki, arxadan 5-6 nəfər yaxınlaşır mülki geyimdir. Sənin heç bir xəbərin olmadan yaxınlaşır, çox vəhşi kimi. Özlərini təqdim etməyi o tərəfə qoyuram. Heç o təqdimatları lazım deyil. Yəni, normal bir şəkildə heç yaxınlaşa bilmirlər, sivil bir qaydada arxadan yaxınlaşır.
oğru kimi telefonumu götürür, əlini durur, qolunu durur. Mənə təsəvvür edin ki, yaxınlaşdı mənim əlimi necə dala elədisə, qolumu vurdusa. Hələ siz qolumun ağrısından mən şey deyə bilmirəm, qolum ağrıdı, amma mənim qolumun ağrısından çox. Mənim qolumu burandan sonra, telefonumu götürəndən sonra dırnaqlarımı bütün hamısını, iki əlimin ikisini əməlli başda əzibdi, mənə yerdə sürüyür. Bütün üstümü, başımı palçıq eləyib, aparatın qarşısına çatanda mən yıxıldım, iki dizim də yerə dəydi. Belə dur, rəhd ol. Bu cür, yəni bu cür idarə olunur ölkə, mən çatmır, hep kimi harada gəldi, əzirlər, kimi harada gəldi, sındırırlar, kimi harada gəldi, nə cür istilər edirlər. Amma mən, sən neçə dəfə gələcəksən bura, biz sənə nə qədər xəbərdarlıq etmişsin, sən haçan burada səni görməsək, ya, səni haçan burada görməyəcək, sən gəlməsək, kimsən ki bura gəlsən. Dedim, yeganə bir yolu var, məni həbs edin, mən bura gəlməyim. Mən bilirəm ki, mən cinayət etməmişəm və onların heç bir əsası yoxdur, mən həbs olunum. Bugün Bakı Hərbi Məhkəməsində sabiq deputat Hüseyn Abdullayevin və daha 8 nəfərin cinayət işi üzrə məhkəmənin hazırlıq iclası keçirilib. 3 nəfər ev dustaqlığına buraxılıb. Bugün Bakı Hərbi Məhkəməsində sabiq deputat Hüseyn Abdullayev, onun anası Zeynəb Abdullayeva, Həbib İbrahimov, Xalid Əliyev, Namiq Babayev, İntiqam Süleymanov, Pərviz Kazımov, Zahar Quliyev və Nazim Əliyevin cinayət işi üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Hakim Həbib Həsənovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Sonra Dövlət Sərhəd Xidmətinin sabiq əməkdaşları, iş üzrə təqsirləndirilən Həbib İbrahimov, Zahar Quliyev və Pərviz Kazımovun vəkilləri vəsadət qaldıraraq onların barəsində seçilmiş həbs qətimkan tədbirinin ev dustaqlığı ilə əvəz edilməsini istəyib. Məhkəmə vəsadətləri təmin edib və hər üç şəxs ev dustaqlığına buraxılıb. Məhkəmə baxışı aprelin 9-una təyin edilib. Xatırladaq ki, təqsirləndirilən Hüseyn Abdullayev Türkiyə Respublikası ərazisində tutularaq 22 aprel 2018-ci il tarixində Azərbaycan Respublikasının hüquq mühafizə orqanlarına təhvil verilmişdi. AK Partiya sədri Tural Abbaslı, sabiq Daxili İşlər Naziri İskəndər Həmidovla aralarında baş verən narazılıqdan danışıb. Tural Abbaslı deyib ki, İskəndər Həmidov onu təmsil olunduqları Azərbaycan Xalq Hərəkatından çıxarmaq istəyir. AK Partiya sədri Tural Abbaslı, sabiq Daxili İşlər Naziri İskəndər Həmidovla aralarında baş verən narazılıqdan danışıb. Tural Abbaslının sözlərinə görə hərəkatın sonuncu iclasında İskəndər Həmidov hərəkatdan çıxarılmağını təklif edib. O bildirib ki, Tural Abbaslı hərəkətə daxil olmayan partiyaların rəhbərləri ilə görüşlər keçirir, müzakirələr aparır. Kiminlə görüşürəmsə qərarı özüm verirəm. Hər bir partiya rəhbəri bunu edə bilər. Burada gizli heç nə yoxdur. AK Partiyanın başqanıyam. Hansı hərəkətin adından çıxış etməyə ehtiyacım yoxdur. Onun arqumentləri absurd idi. Heç cür əsaslandıra da bilmirdi. İskəndər Həmidovla aramda gərginlik yaşandı. Səs vermə zamanı onun təklifi keçmədi, deyə Tural Abbaslı bildirib. O bildirib ki, İskəndər Həmidova xüsusi aqressiyası yoxdur. Münasibət işçi qaydadadır. Tural Abbaslı Azərbaycan Milli Dövlətçilik Partiyasının sədri Nemət Pənahlının xalq hərəkatından xaric edilməsinə də münasibət bildirib. Səbəb onun fəaliyyətinin xalq hərəkatına ziyan vurması göstərilib. Konkret olaraq fikir bundan ibarətdir ki, iki gedişli fəaliyyət ziyanlıdır. Ona görə də Nemət Pənahlı xaric edilməlidir. Bu da səs verməyə çıxarılaraq qəbul olundu. Mən isə bu məsələdə bir tərəf qalmışam, deyə Tural Abbaslı bildirib. Şəhidlərin bir ailə üzvünün 1000 manata qədər bank borcu bağışlanacaq. Bankların bu borcları öz vəsaitləri hesabına ödənilməsi barədə bugün qərar qəbul edilib. Azərbaycan Banklar Assosiasiyası İctimai Birliyinin rəyasət heyətinin geniş tərkibdə iclası keçirilib. İclasda yekdilliklə Qarabağ müharibəsi və 20 yanvar şəhidlərinin bir nəfər ailə üzvünün banklara 360 gündən artıq gecikməsi olan 1000 manat kreditlərinin faiz borcu da daxil olmaqla bankların öz vəsaitləri hesabına ödənilməsi barədə qərar qəbul edilib. Bundan başqa banklara bu istiqamətdə əlavə güzəşt imkanlarının araşdırılması tövsiyə olunub. Azərbaycan Avropa İttifaqı ilə danışıqları davam etdirəcək. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin yaydığı məlumatda bildirilir. Aprelin 4-də Belçika Krallığının paytaxtı Brüssel şəhərində Azərbaycan-Avropa İttifaqı Əməkdaşlıq Şurasının 16-cı iclası keçiriləcək. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin aprelin 2-də yaydığı məlumatda bildirilir. Məlumata görə iclasda Azərbaycan tərəfindən Xarici İşlər Naziri Elmar Məmmədyarov, Avropa İttifaqı tərəfindən isə Xarici və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndə Federica Mogherini və Avropa Qonşuluq Siyasəti və Genişlənmə Danışıqları üzrə komissar Johannes Hahn iştirak edəcəklər. Xarici İşlər Nazirliyi bildirir ki, görüşdə Dağlıq Qarabağ münaqişəsi, Avropa İttifaqı Azərbaycan tərəfdaşlıq gündəliyinə aid məsələlər və yeni
iki tərəfli saziş layihəsi üzrə davam edən danışıqlar ətrafında müzakirələrin aparılması nəzərdə tutulur. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.